Salam, Amerika İcmalı proqramında xoş gördük. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugün Amerika İcmalının əsas mövzularına nəzər salaq. Prezident Trumpın siyasi problemləri. İndi belə çıxır ki, Azərbaycan dünyanın ən çox korrupsiyalaşmış 28 ölkəsi arasındadır. Azərbaycan korrupsiya indeksində 30 pillə geriləyərək 180 ölkə arasında 152-ci yerdə qərarlaşıb. But this by no means justifies his ongoing imprisonment. Mehman Hüseynovun işi və Azərbaycanda insan hüquqlarının durumu. Human Rights Watch təşkilatının Avropa və Mərkəzi Asiya bölümünün direktor müavini Georgi Gogiya danışır. Tanınmış Güneyli milli fəal Abbas Lisani həbsdə acılığa başlayıb. Abbas bəyi məhkəməyə çağırıblar. Məhkəməyə çağırandan sonra qiyabi şəkildə, yəni Abbas bəy özü olmadan. İnsan haqları müdafiəçisi Məhsa Mehdili ilə müsahibə. Amerikada arktik soyuq, bəzi ştatlarda temperatur Antarktidadan aşağıdır. Kongresin Nümayəndələr Palatasının spikeri Nancy Pelosi Prezident Donald Trumpı fevral ayında illik hesabat məruzəsi ilə çıxış etmək üçün Kongresə dəvət edib. Prezidentin ünvanladığı rəsmi məktubda Pelosi çıxışın fevral ayının 5-də Kongresin birgə sessiyası zamanı edilməsini təklif edib. Prezidentin ölkədəki vəziyyətlə bağlı illik hesabat məruzəsi federal hökumətin qismən bağlanması səbəbi ilə təxirə salınmışdı. Hazırda hökumət fəaliyyətini bərpa edib, lakin Trumpın qarşısında iki əsas mübarizə dayanır. Sərhəddə divarın maliyyələşdirilməsi və xüsusi prokuror Robert Müllerin Rusiya təhqiqatı. Hökumətin açılmasından sonra Kongres sərhədlərin təhlükəsizliyinə dair kompromis sənəd üzərində işləyir. Fevralın 15-nədək razılıq əldə edilməsə, Trump daha bir shutdown və ya milli fövqəladə vəziyyət elan edəcəyini bildirib. Prezident daha bir shutdown istəmir. Məqsəd təhlükəsizlik və Amerika xalqının müdafiəsidir. Sərhədlərin təhlükəsizliyinə dair razılıq əldə edilmiş olsa belə, Trump gündəmindəki məqsədlərinə nail olunmasında demokratların üstünlüyü əldə etdiyi nümayəndələr palatasının maniyələri ilə üzləşə bilər. Razılaşmamaq baş verənlərin əsas komponentidir. Bu, Ağ Evdəki xaosdur. Əlbəttə ki, Müller təhqiqatı. Demokratların araşdırmalar aparacağına şübhə yoxdur. Ötən həftə Trumpın yaxın dostu və müşaviri Roger Stone'un Rusiyanın ABŞ seçkilərinə müdaxiləsinə dair təhqiqata cəlb edilməsi ilə o, prezidentin orbitində kriminal iddiamlar ilə üzləşən 6-cı fiqur olub. Stone Trumpın kampaniyası ilə Rusiyanın Clinton'ın elektron poçtunun hacker hücumuna məruz qalmasını açıqlayan Wikileaks-lə əlaqəsinə dair yalan ifadə verməkdə günahlandırılır. Nümayəndələr Palatasının Kəşfiyyat Komitəsində yalan bəyanatlar verdiyimə görə günahlandırılmam doğru deyil. İfadəm zamanı yol verdiyim səhvlər əhəmiyyətsiz və qərəzsizdir. Eyni zamanda Trump oteli bir sıra məhkəmələrlə üzləşib. Bunlara xarici qonaqlardan əldə edilən gəlirlərin rüşvətxorluqla mübarizə şərtlərinə zidd olmasına dair iddialar da daxildir. Səudiyyə Ərəbistanı Trump otelində nəhəng qala keçirir. Prezidentin də bundan xəbəri var. Bu, konstitusiyamızın müəlliflərinin narahatlığıdır. Xarici hökumətlər prezidenti hədiyyə mi edir? Trump isə bu iddiamları rədd edir. Onun vəkilləri xarici hökumətlərin onun otelində qalmasının müxtəlif səbəbləri olduğunu və bunun prezidentin xeyrinə edildiyinin sübut edilməsinin asan olmadığını deyir. Transparency International Beynəlxalq Şəffaflıq Təşkilatının yanvarın 29-da açıqladığı korrupsiyanı qavrama indeksinə dair hesabatında Azərbaycanın 2018-ci ildə 30 pillə geriləyərək 180 ölkə arasında 152-ci yerdə qərarlaşdığı deyilir. Təşkilatın 2017-ci və 2015-ci illər arasında dərc etdiyi hesabatlarda Azərbaycan dünya ölkələri arasında 122-ci, 123-cü və 119-cu yerlərdə idi. ABŞ-ın Radges Universitetinin professoru Qubad İbadoğlu Azərbaycanın 2018-ci ilin korrupsiya indeksində 30 pillə geriləməsini Amerikanın səsinə şərh edib. Qubad müəllim, Transparency International təşkilatının hesabatına əsasən Azərbaycan korrupsiyanı qavrama indeksində ötən ilə müqayisədə 30 pillə geriləyib və hazırda 180 ölkə arasında 152-ci yerdədir. Sizcə bir il ərzində ölkənin bu qədər geri düşməsinə təsir edən əsas amillər hansılar olub? Əvvəla qeyd edeyim ki, bu gözlənilən idi və mən bu il gözləyirdim ki, ötən iki nəticələrə uyğun olaraq Azərbaycanın mövqeyində dəyişiklik olacaq. Açığı 30 pillə geriləməyini gözləmirdim. İndi belə çıxır ki, Azərbaycan dünyanın ən çox korrupsiyalaşmış 28 ölkəsi arasındadır. Və bu sürətlə gedərsə, onda
yəqin ki, yaxın müddətlərdə ən son sıralarda qərarlaşa bilər. Bunun səbəblərinə gəlincə, hesabatın özündə bunu daha çox izah edirlər ki, Azərbaycanın pul yuyan maşını adlı hesabatın dərc olunması, Azərbaycanın ümumiyyətlə korrupsiyanın miqyaslarının ölkə səviyyəsindən kənara çıxması və qloballaşması əsas təsir göstərən amillərdən biri olubdur. Amma bununla yanaşı, mən hesab edirəm ki, və burada da belə qeydlər var ki, Azərbaycanda vətəndaş cəmiyyətinin durumu, ümumiyyətlə müstəqil vətəndaş cəmiyyətinin fəaliyyətinə imkanın yaradılmaması, azad mətbuatın boğulması, jurnalistlərin həbsdə olunması, eyni zamanda deyək ki, Azərbaycanda beynəlxalq şəffaflıq cəmiyyətinin ofisinin bağlanması, fəaliyyət imkanlarının məhdudiyyəti səbəbindən işini davam etdirə bilməməsi də hesab edirəm ki, əsas səbəblərdən biridir. Amma bununla yanaşı qeyd eləmək istəyirəm ki, korrupsiyanın vəziyyətinin pisləşməsində həm də Azərbaycanın daxilində hökumət yönlü təşkilatların deyək ki, korrupsiya qarşı mübarizə imitasiyasının yaratması ilə bağlıdır. Çox yalancı, belə deyək ki, heç bir əsası olmayan, arqument olmayan və monitoring hesabları açıqlanır ki, və belə bir rəy yaradılır ki, Azərbaycanda korrupsiya qarşı mübarizə var və korrupsiya ilə mübarizənin sosial nəticələri təqdim olunur və monitoring reportlarında deyək ki, Azərbaycanın açıq hökumət tərəfdaşlığı ilə bağlı milli fəaliyyət planının 80%-dən çox yerinə yetirildiyi bəyan edilir. Halbuki kənardan da müşahidələr var, müstəqil qiymətləndirmələr var və onlar göstərir ki, Azərbaycanda həqiqətən korrupsiyaya qarşı mübarizə getdikcə səngiyir və bunun da əsas səbəblərindən biri ölkədə siyasi iradənin olmaması ilə əlaqədərdir. Yəqin ki, Beynəlxalq Bankın işi də buna təsirsiz ötüşməyibdir, çünki beynəlxalq bəhdə qloballaşmış korrupsiya mövzusunda bir keys kimi istifadə olunur. Bu baxımdan hesab edirəm ki, bir çox amillər Azərbaycanın birdən-birə öz yerindən 30 pillə aşağı düşməsinə səbəb olmuşdur. Qubat müəllim, həmin təşkilatın hesabatında Azərbaycanın qonşuları Rusiya və İran 138-ci, Ermənistan 105-ci, Türkiyə 78-ci, Gürcüstan isə 41-ci pillədədir. Sizcə Azərbaycanın regionun ən korrupsiyalaşmış ölkə kimi tanınması xarici investorların Azərbaycanda biznes əlaqələrinə necə təsir edəcək? Əvvəla qeyd edeyim ki, hesabatdakı belə sıçrayışlı dəyişiklik, yəni pis istiqamətdə Azərbaycanın korrupsiya reytingində sürətlə irəliləməsi hesab edirəm ki, sürədə investisiya mühitinə təsirsiz ötüşməyəcək. Və ölkəyə həm gələn sərmayələr azalacaq xaricdən, həm də ölkədə mövcud olan sərmayələrin geri çəkilməsi prosesi ilə də biz rastlaşa bilərik. Bundan əlavə, yəqin ki, bu Azərbaycanı turist kimi seçən şəxslərin də qərarlarına təsir göstərəcək. Çox güman ki, turistlərin də Azərbaycana gəlməsi azalacaq növbəti illərdə və bunu da biz gözləyə bilərik. Və qeyd eləmək istəyirəm ki, Azərbaycanın korrupsiya indeksində geriləməsi həm də Azərbaycanın digər indekslərdə vəziyyətinin pisləşməsinə gətirib çıxaracaq. Və bu indekslər arasında xüsusilə Dünya Bankının idarəçilik indikatorları, yəni korrupsiya nəzarət və eyni zamanda hökumətin effektivliyi, qanun aliliyi indikatorlarının pisləşməsi gözlənilir. Büdcə şəffaflığı indeksinin pisləşməsi gözlənilir, yəni açıq büdcə indeksi də yəqin ki, pisləşəcək. Çox güman ki, deməli, təbii sərvətlərin idarə edilməsi indeksi pisləşəcək. Ümumiyyətlə, Dünya Bankının özünü hazırladığı bir çox indekslərdə Azərbaycanın mövqeyinin bu il açıqlanacaq hesabatlarda daha da pisləşəcəyini görəcəyik. Və bu pisləşəcəyi, deməli, reyting cədvəllərini yalnız biz Azərbaycanın dövlət olaraq yerində və mövqeyində müşahidə eləməyəcəyik, həm də Azərbaycanın deməli, biznes üçün əhəmiyyətli olan kredit reytinginin də pisləşməsi gözlənilir. Yəni, bu, təbii ki, kredit reytinginə də mənfi təsir göstərəcək ki, Azərbaycana verilən kreditlərin həm dövlət üçün, həm də özəl sektor üçün xərci artacaq, yəni onların faizləri daha da yuxarı qalxacaq. Yəni, bütövlükdə belə bir dəyişiklik Azərbaycanın həm iqtisadi, həm də sosial inkişafına təsirsiz ötüşməyəcək və Azərbaycanın beynəlxalq səviyyədə mövqeyinin, imicinin, nüfuzunun daha da pisləşməsinə gətirib çıxaracaq. Bloger Mehman Hüseynovun barəsində qaldırılmış cinayət işinə xitam verilməsi və Azərbaycanda siyasi məhbuslar problemi beynəlxalq insan haqlarının müdafiə təşkilatlarının diqqət mərkəzində qalmaqdadır. Human Rights Watch təşkilatının bu yaxınlarda dünya ölkələrində insan haqlarının vəziyyətinə dair hesabatında Azərbaycanda 2018-ci ildə durumun yaxşılaşmadığı qeyd edilir. Təşkilatın Avropa və Mərkəzi Asiya bölümünün direktor müavini Georgi Gogi ilə Mehman Hüseynovun işi və Azərbaycanda insan hüquqlarının durumunu müzakirə etmişik.
Georgi Gogi, thank you very much for joining us today. Georgi, Azərbaycan antikorrupsiya bloqeri və insan hüquqları fəalı Mehman Hüseynovə qarşı qaldırılan yeni ittihamları aradan qaldıraraq onun mart ayında azadlığa çıxmasına yol açıb. İttihamlar aradan qaldırılsa da, insan hüquqları müdafiəçiləri israrla onun əvvəlki həbsinin qanuni olmadığını bildirir. Sizin buna reaksiyanız necədir? Onun işi ilə bağlı nə söyləyə bilərsiniz? Well, of course we are relieved that the charges that were bogus have been dropped. Biz əlbəttə ki, saxta olan ittihamların aradan qaldırıldığına sevinirik. Amma bu onun həbsinin davam etməsinə heç cür bəraət qazandırmır. Bu legal deyil. Və onun demək olar, saxta defamasiya ittihamları ilə 2 il həbs olması düzgün deyil. Human Rights Watch ilkin ittihamları yaxından izləyib. Biz onun həbs edildiyi günü sənədləşdirmişik. Onun necə uğurlandığı, polis tərəfindən ona qarşı necə rəftar olunduğu, onun bunu ictimaiyyətə necə çatdırdığı və rəsmilərin təhqiqata başlamaq əvəzinə mehmanı həbs etdiyi və onun polisin rəftarı və təhqirlərini ictimaiyyətə açıqlamaqla bütün polis şöbəsini təhqir etdiyi kimi saxta defamasiya ittihamları ilə necə məhkum olunduğunu sənədləşdirmişik. Onun həbsinə heç cür bəraət yoxdur. Aydındır ki, biz onun həbsdə daha 7 il qalmaqla üzləşmədiyinə sevinirik. Amma bu, ədalət deyil. Bu, mehmanın layiq olduğu ədalət deyil. O, dərhal azad edilməlidir. Ona bəraət verilməlidir. Və ona qarşı bütün ittihamlar aradan qaldırılmalıdır. Və təkcə o deyil, həbsdə olan bir çox başqaları var. Əslində, bu, ilk dəfə deyil ki, Azərbaycan həbsdə olan hökumət tənqidçilərinin həbs müddətini uzatmaq, onların saxlanmasını uzatmaq üçün saxta ittihamlardan istifadə edir. Yanvar ayında başqa siyasi fəal, bildiyiniz kimi, müxalif siyasi partiya Azərbaycan Xalq Cəbhəsi Partiyasının müşaviri Məmməd İbrahim ilkin xuliqanlıq ittihamı ilə cəzanın bitməsindən bir neçə gün əvvəl rəsmilər onun kamerasında bıçaq tapmışdı. Və mən bundan ona qarşı saxta ittihamlarla həbsin daha 6 ay müddətinin uzadılması üçün bir bəhanə kimi istifadə edilmişdi. Beləliklə də bu yeganə hal deyil. Azərbaycan rəsmiləri fəalların həbsdə qanunsuz saxlanması üçün əlavə ittihamlardan istifadə edir. Rəsmilər buna son qoymalıdır və saxta ittihamlarla həbsdə olanların hamısı azad edilməlidir. Mehman Hüseynovun aclığa başlamaq qərarı digər siyasi məhbuslar arasında həmrəylik aksiyasını gətirib çıxardı. Bir sıra vətəndaşlar təkcə Mehman Hüseynova deyil, bütün siyasi məhbuslara azadlıq tələbi ilə aksiyaya qoşuldu. Aclıq aksiyası keçirilməsəydi, nə baş verə bilərdi? Bu addım nə dərəcədə effektiv oldu? Well, it's hard to me assess the hunger strike itself. I mean, it's and also solidarity action by others. I think it's an important aclıq aksiyasının özü və başqaları tərəfindən həmrəylik aksiyasını öz-özlüyündə qiymətləndirmək çətindir. Fikrimcə, bu çox mühüm həmrəylik aksiyası idi. Amma aclıq aksiyasına baxmayaraq, ona qarşı əlavə ittihamlara heç cür bəraət qazandırmaq olmaz. Biz Human Rights Watch təşkilatında mehmanın nə hisslər keçirdiyini, əslində baş verənləri onun həbsxanaya necə köçürüldüyünü, hələ məhkəmənin qərarı olmadan, məhkəmə qərarı çıxarlarkən, vəkillər olmadan onun əvvəl saxlandığı yerdən həbsxanaya köçürüldüyünü sənədləşdirmişik. Buna görə də tam aydındır ki, hökumət ona qarşı iş hazırlayır. Onun çarəsizlikdən etdiyi hərəkətə mən doğrudan da başqa bir şey deyə bilmirəm. İnsani baxımdan haqq qazandırmaq olar. Amma heç kəs rəsmləri doğru iş görməyə vadar etmək üçün özünə və ya da öz sağlamlığına zərər verməməlidir. Fikrimcə aydındır ki, rəsmilərin ona qarşı ittihamları aradan qaldırmasına təsir göstərən bir sıra amillər oldu. İstər ölkə daxilində, istərsə də ölkə xaricində həmrəylikdən asılı olmayaraq Bakı aydın mesaj almışdı. Beynəlxalq ictimaiyyətin də Mehman Hüseynovun işinin qiymətləndirilməsində yetkinlik nümayiş etdirməsi də çox əhəmiyyətli idi. Bu mühüm idi və Bakıda bu mesaj eşidildi. Yenə də biz həyəcanlı idik və mehmana görə sevinirdik. Amma təəssüf ki, o əvvəla hələ azad edilməlidir, o hələ də həbsdədir. Həm də mehmandan başqa siyasi motivli ittihamlarla həbsdə olan onlarla başqa fəal var. Onların həbsinə bəraət qazandıra bilən heç bir şey yoxdur. Rəsmilərin etməli olduğu yeganə şey onları azad etmək və onlara hökumətin heç bir müdaxiləsi olmadan fəaliyyət göstərmələrinə imkan verməkdən ibarətdir. Siz bilirsiniz ki, rəsmilər əvvəllər başqalarını müxtəlif şərtlərlə həbsdən azad edir. Lakin bu şərtlər onların normal fəaliyyət göstərməsinin, onların aktivliyinin, onların siyasi və sivil aktivliyinin ya da jurnalist fəaliyyətinin qarşısını alıb.
Buna görə də Bakı beynəlxalq öhdəliklərə əməl etməsi üçün uzun yol qət etməlidir. Və biz və beynəlxalq ictimaiyyətin başqa üzvləri Bakını düzgün addım atmağa çağırırıq. Beynəlxalq insan haqları qrupları və qərb ölkələrinin hökumətləri uzun illərdir Azərbaycan rəsmlərini siyasi məhbusları azad etməyə çağırıb və hökuməti fərqli düşüncə və media azadlığını boğmaq üçün saxta cinayət işləri açmaqda ittiham edib. Jurnalistlər və blogerlər də daxil olmaqla digər siyasi məhbusların azad edilməsini təmin etmək üçün hansı lazımi addımlar atılmalıdır? Well, that the necessary step from Azerbaijan is to just release them. I mean, if what you took in case of Rahman is for Azərbaycan üçün zəruri addım onları azad etməkdən ibarətdir. Mehmanın məsələsində prezident İlham Əliyev Mehman Hüseynovun işinə düzgün və ədalətli baxmaq üçün öz rəsmlərinə müraciət etməli oldu. Əgər bu lazımdırsa, o zaman prezident hüquq mühafizə orqanlarına ya da hakimlərə bu işlərə düzgün və ədalətli baxılması üçün müraciət etməlidir və onları azad etməlidir. Onların həbsə qalmasına bəraət qazandıra bilən heç bir şey yoxdur. Yenə də az 10 jurnalist və bloger dəmir barmaqlıqlar arxasındadır. Onlarla vətəndaş cəmiyyəti və siyasi fəallar, jurnalistlər və blogerlər müxtəlif saxta cinayət ittihamları ilə həbsdədir. Bir də ki, Mehmanın işini davam etdiyi və hadisələrin inkişaf etdiyi dövrdə biz Azərbaycan rəsmilərinin onun işinə etiraz edən onları da fəal saxladığının şahid olduq. Onlara 10 gündən 30 günə qədər inzibati həbs cəzaları verildi. Bu insanlar özlərinin ifadə azadlığı və toplaşmaq azadlığı hüquqlarından istifadə edirdi. Onların həbs edilməsinə bəraət qazandıran heç nə yoxdur. Beləliklə, rəsmilər bir sıra addımlar ata bilər. Buraya bu yaxınlarda saxlanılanların azad edilməsi və artıq uzun illər həbsdə olanların azadlığa buraxılması daxildir. Bildiyiniz kimi, gənc fəal İlkin Rüstəmzadə 6 ildir həbsdədir. Onun həbsinə heç cür bəraət qazandırmaq olmaz. Mən çatdırmaq istəyirəm ki, o, Bakıda video çəkilişində iştirak etdiyinə görə, xuliqanlıq ittihamı ilə bir neçə ay inzibati həbs cəzası almışdı. Onun inzibati cəzasının bitməsindən sonra rəsmilər ona qarşı cinayət ittihamları qaldırdı və onu 9 il həbsə məhkum etdi. O cəzasının artıq 6 ilini çəkib. Onun işini unutmaq olmaz. O, azad edilməlidir. Eləcə də bir çox başqaları. Mən burada bir sıra iş göstərə bilərəm. Təbii ki, onlar əvvəla azad edilməlidir, amma o bu işdə ondan ibarətdir ki, böhtan dekriminallaşdırmalıdır. Çünki Azərbaycan buna artıq illərdə söz verib. Dekriminallaşdırma əvəzinə onlar 2 il əvvəl Mehmana böhtan ittihamı ilə 2 il həbs cəzası verdilər. Buna son qoyulmalıdır. Biz bir neçə həftə bundan əvvəl Bakıda mitingin şahidi olduq. İnsanların özlərini ifadə edə bilməsi, hökumətin müdaxiləsi olmadan azad toplaşmaq hüququndan istifadə edə bilməsi norm olmalıdır. Onlar hər dəfə öz narahatlıqlarını, öz narazılıqlarını ya da etiraz etmək üçün bir araya gəldikdə sanksiyalardan asılı olmamalıdır. Tanınmış Güneyli milli fəal Abbas Lisani yanvar ayının 25-də Təbrizdə qatıldığı məhkəmə iclasının bitməsindən sonra həbs edilib. Milli fəalın aclıq aksiyası keçirdiyi və sağlıq durumunun yaxşı olmadığı bildirilir. Bir sıra müşahidəçilər Abbas Lisani'nin həbsi ilə Güneyli milli fəallara qarşı təqiblərin artması və həbs dalğasının başlaya bilməsi ilə bağlı narahatlıqlarını bildirir. Güneyli hüquq müdafiəçisi Məhsəm Mehdili ilə Abbas Lisani'nin həbsi və durumu haqda söhbət etmişik. Son günlər tanınmış Güneyli fəal Abbas Lisani'nin yenidən həbs edilməsi və həbsdə aclığa başlaması haqda məlumatlar verilir. Milli fəallar onun durumu ilə bağlı narahatlıqlarını ifadə edir. Məhsə xanım, Abbas Lisani harada saxlanılır? Onun son durumu ilə bağlı hansı məlumatlar mövcuddur? Çox təşəkkür edirəm. Azərbaycan, Amerikan səsi Azərbaycanca bölümünə çox hamınızdan, bütün həmvətənlərimdən bu məsələyə diqqət çəkdiyiniz üçün çox təşəkkür edirəm. Çünki biz bir tərəfdən də İranın genəlində Fars və mərkəzi media tərəfindən boykot oluruq. Bunu hər kəsin bilməsini istəyirəm. Onun üçün sizlərin dəstəyinə, bizim səsimizi dünyaya çatdırmağınıza çox ehtiyacımız vardır. Bizim mədəni milli fəallarımız, Güney Azərbaycan milli fəalları bu sahədə çox məzlumdular. Çünki həm hükumət tərəfindən bir baskıya məruz qalırlar, həm də bütün imkanatı, bu xəbər yetişdirmə imkanlarını əlində
olan təkəllərində olan fars və farsi istər opozisyon olsun, istər istər diaspora olsun, opozisyon olsun, istər hökumət olsun, bunlar tərəfindən də biz boykot olunuruq. Abbas bəy lisaniyə gəlincə, Abbas bəy hər halda sayı səlimizdən çıxıb dəfələrcədir ki, tutuqlanır və bu tutuqlanmalar yəni İran qanunlarının özünə baxdığımızda, yəni öz qanunlara görə belə qeyri-qanunidir. Yəni yasa dışı tutuqlamalardır. Özəlliklə bu son tutuqlamaya gələcəm. Rəhmətlik böyük tar ustadı və böyük milli fəal el ağsaqqalı Həsən Ağa Dəmirçi, Həsən Ağa Azərbaycanın yaz törənində apardığı danışığı, Abbas bəy lisanının apardığı danışığı bahanə edib, çünki bu fəqət bir bahanadır. Bahanə edib Abbas bəyi məhkəməyə çağırıblar. Məhkəməyə çağırandan sonra qiyabi şəkildə, yəni Abbas bəy özü olmadan, yargılanmadan bir hökm verilib. 10 ay həbs cəzası verilmişdir. Təkrar biz bilgi alırdıq ki, SMS-lə, yəni telefon mesajı ilə məhkəməyə çağırılırdı. Çünki bu tamamən yasa dışı bir yəni çağırma şəklidir. İranın öz yasalarına görə də bu qeyd usula uymur. Sonra bunu deyə bilirəm ki, təqribən 7-8-də Abbas bəyi evindən işə gedərkən belə oğurlurlar. Bu bütün tutuqlama deyin ki, oğurlurlar. Hökm göstərmədən, heç bilgi vermədən oğurlurlar. Apardılar, bir neçə gün saxladılar, təkrar buraxdılar və yanvarın 15-də zaten Abbas bəy Təbriz məhkəməsinə özü getdi. Yəni, getdi, dostlar, ailəsi ilə birlikdə gedir məhkəməyə. Çox ilginçdir ki, məhkəmədə yargılama olmadan, məhkəmə olmadan Abbas bəyi tam bu sözün altını çizərək deyirəm, oğurluyublar. Məhzə xanım, Abbas İsaninin ailə üzvləri ilə görüşünə icazə verilmədiyi deyilir. O, ailəsi ilə görüşə bilirmi? Bu haqda nə məlumatınız var? Ailəsi dəfələrlə, bacısı, həyat yoldaşı, yaxınları, onlar ki, haqları var, bu işi təqib eləyələr. Ən doğal və ən yasal, ən insani haqlarıdır. Müraciət eləyiblər, çox çirkin vəziyyətdə davranıblar Abbas bəyin xanımına, həyat yoldaşı, bacısına və ailəsinə və yaxınlarına və sərt şəkildə tepki göstərdilər, gedin, kefimiz çəkir. Yəni, düzgün bilgi verməyiblər. Ən azından deyə bilərlər ki, vəziyyəti budur. Və ya görüşdürmə, yəni bir zindanın, məhkəmədə tutulan bir insanın ən ilkəl haqqı budur ki, görüşdürülsün, mən sağam, sağ deyiləm, yaxdıyam, pisəm və ya nə şəraitdəyəm. Bunun izni verilmir. Sadəcə bu deyilibdir. Yəni hakimlə görüşdə bizim aldığımız bilgilərə görə yaxınlarına deyilibdir ki, biz bunun başına Sayın Abbas bəy ki, Ərdəbildə tutulur deyiblər, Təbrizdə bəlli dəyik göndəriblər və ya göndərilməyibdir, bəli Təbrizdə tutuqlanır, oradan deyiblər ki, biz Ərdəbilə götürmüşük, qarantinədə, yəni bir tək kişilik bir hücrədə saxlayırıq və bildiğimiz qədəri ilə Abbas bəy aclıq aksiyasındadır və həkim də deyibdir ki, yəni görüşündə deyibdir ki, biz başına həkim aparmışıq və ailə də indi bunu maraqlanır ki, əgər həkim aparılıbdır, demək ki, bunun sağlıq durumu özəlliklə İran sistemində çox kritik vəziyyətlərdə həkim aparırlar. Sağlıq durumu demək ki, çox pisdir, yaxşı deyil və özəlliklə də Abbas bəyin daha öncə də keçirdiyi aclıq aksiyalardan dolayı sağlıq durumu əslən yaxşı deyil. Kəbədində, dalağında, qaraciyərində yağlanmalar vardı və net bunu deyim ki, 15 gündür səsi eşidilmir. Bəllənmir nə şəraitdə, görüşdürülmür və düzgün bilgi də verilmir. Yəni biz indi bütün milli fəallar, bilirəm bütün həmvətənləri, biz bunu maraqlanır. Yəni, marağımız, nicarancılığımız budur. Abbas bəy canı təhlükədədir. Abbas bəyin canı təhlükədədir. Yəni, bunun net aldığını çizaq, çünki heç görüşdürülmür, bilgi də verilmir. Yəni, yaxdı elirəm modundadılar. Bunu deyə bilirəm. Milli fəalların bildirdiyinə görə Abbas Lisani vəkillə də təmin olunmayıb. Bu haqda nə söyləyə bilərsiniz? Onun hüquqlarını kim müdafiə edir? Abbas bəyin haqlarını müdafiə edəcək bir vəkil verilməyibdir. Dediğim kimi, hətta ailəsi ilə görüşdürülmür. Yəni, bir kələmə telefon, heç olmasa zindanda düşənlər bilirlər ki, bir 10 saniyə öz kontrollarında deyirlər ki, mən sağam, sağ deyiləm, nə vəziyyətdir? Heç bir, baxın, 15 yanvardan bəri net. Heç bilgi verilmir. Sadəcə deyilib ki, biz Təbrizdə tutuqladıq, gətirdik Zada, Ərdəbildə.
və məhkəmədə tutuqlayıblar. Heç bir hökm olmadan, vəkil olmadan, ailəsi ilə görüşdürülmədən. Və biz həqiqətən halımız çox nigaranıq. Çünki Abbas bəy Lisani bir də mərkəziyyətdir, bir də bir cəbhədir. Bir də, mən bunu deyim ki, indi duvarlarda kampaniyalar haqqında da deyim ki, ciddi kampaniyalar başlanıbdır. Güney Azərbaycan milləti tərəfindən, milli faallar tərəfindən hamısı həm sosial mediyada, həm şəhərlərin duvarlarında əkslər gəlir, tablolar gəlir ki, biz hamımız Abbas Lisaniyik və bu cümlə mənim çox diqqətimi çəkdi ki, Güney Azərbaycan deyə bilirəm ki, bir çox şəhərlərində də yazılıbdır duvarlara, Azərbaycanın müdafiə Abbas Lisanini buraxın, azadlığa buraxın. Abbas Lisani həqiqətən bütün Azərbaycanın müdafiəçisidir və onu müdafiə eləmək bizim borcumuzdur. Milli fəallar Abbas Lisaninin həbsi və aclıq aksiyası keçirməsini böyük narahatlıqla izləyir. Müşahidəçilərin bildirdiyinə görə milli fəallara qarşı həbs dalğası başlaya bilər. Bu gözlənləndirmi? Mən də eyni düşüncədəyəm. Yəni, genəldə belə bir düşüncə var. Gedişat onu görsədir ki, yeni bir həbs dalğası başlayıbdır. Çünki, dediğim kimi, milli hərəkat özəlliklə son qurultay ki, quruldu Babək qalasında artıq gənclər arasında da çox yayılmaqdadır. Gənclər də artıq bunu fərq ediblər. Azərbaycanlı olduqlarını, Azərbaycanın məruz qaldığı haqsız bu bilinc artıq daha çox yayılmaqdadır və rejim də buna qarşı təbii ki, tepkilərini görsədir. Amma bunu da ciddiyyətlə vurgulamaq istəyirəm ki, bizim hərəkətimiz mədəni bir hərəkətdir. Amma rejimin qoyduğu tepki, verdiyi qarşılıq tamamən qeyri-mədəni usullara, insanlıq dışı bir qarşılıqdır və tamamən baskı üzərinə, şiddət üzərinə. Çünki Abbas bəy neyib danışıb, Azərbaycanın haqlarından danışıbdır, millətinin haqlarından danışıb və rejimin tepkisinə baxın, biz həqiqətən bunu da bütün inancımla deyirəm ki, milli faallarda millətimiz də Abbas bəyin arxasındadır. Sadəcə bizim səsimizin dünyaya çatdırılması səbəb olar ki, Abbas bəyə də biz heç olmasa yəni bu mübarizənin səsini çatdırmış olaq və təbii ki, bu mübarizə öz səmərlərini zaman içərisində verəcəkdir. Birləşmiş Ştatlarda bu günlər arktik soyuqlar davam edir. Chicago və Amerikanın orta qərbindəki bəzi şəhərlərdə temperatur Antarktidadan aşağıdır. Növbəti sürətimiz bu aktadır. Minneapolis və Minnesota-da küləklə müşayiət olunan şaxtalı hava selsi ilə mənfi 20 dərəcəyə düşsə də küçələr o qədər də boş olmayıb. Çox soyuqdur. Əvvəllər heç vaxt belə şey görməmişdim, lakin pis deyil. Bu, Minnesota-da yaşamağın bir hissəsidir. Qarşıdan gələn bir neçə gün ərzində Birləşmiş Ştatların 70%-i, yəni 200 milyondan çox insan şaxtalı hava şəraiti ilə üzləşməkdə davam edəcək. Ülkənin şimal-şərqində təxminən 25 milyon insan isə daha kəskin şaxta, don vurma ilə üzləşə bilər. What this means is that real temperatures... Bu o deməkdir ki, şaxtalı temperatur küləklə birlikdə çox təhlükəli ola bilər. Indianapolis şəhərinin meri Joe Hogsett və mərkəzi bölgələrin digər rəsmiləri sakinləri ehtiyatlı olmağa çağırıb. If you have to be outside, bundle up. Be advised that frostbite. Əgər küçəyə çıxırsınızsa, bürünün. Nəzərə alın ki, donma riski çox yüksəkdir. Səhiyyə rəsmiləri səfərə çıxanları fövqəladə vəziyyətlərə hazır olmaları barədə xəbərdarlıq edib. Biz kiminsə avtomobilində ilişib qaldığı barədə məlumatları eşidir, lakin bunun bizimlə baş verməyəcəyini düşünürük. Lakin qış mövsümündə avtomobilinizdə təhlükəsizlik vasitələrinin olmasından əmin olmalısınız. Məsələn, ədyal. Illinois, Michigan və Wisconsin-in qubernatorları bu ştatlarda fövqəladə vəziyyət elan edib. Bəzi bölgələrdə məktəblər, poçt idarələri və digər ictimai xidmət idarələri bağlanıb. Təmir briqadaları təcili çağırışları yerinə yetirmək üçün əllərindən gələni edir. Hazırda Detroit şəhərində 26 su borusu partlayıb. İstər çox isti, istərsə də çox soyuq olanda su anbarlarında sızma riski artır. In the water main, and that causes potential water main breaks.
Meteoroloqlar belə soyuq hava şəraitini şimal qütbündəki hava burulğanının dağılması ilə izah edir. Onların dediyinə görə Şimali Afrikadan qaynaqlanan isti hava soyuq havanı Şimali Amerikadan sıxışdıraraq Floridanın cənubuna qədər yayıb. Bununla da Amerika İcmalı proqramında bugünkü görüşümüz sona çatır. Siz Vaşinqtondan hər həftə efirə çıxan proqramlarımızı, eləcə də Dünyaya Baxış və Showbiz buraxılışlarını Amerikanın Səsinin Facebook və Twitter səhifələrində, ha belə Azərbaycan xidmətinin web saytında izləyə bilərsiniz. Mən Dilşad Əliyarlı, sizin də xuda seçirəm. Sağ olun, gələn görüşədək.